çox aktual və hər kəsə maraqlı olan, düşünürəm xanımlar üçün daha çox maraqlı olan bir mövzuya toxunmusunuz. Onkopatologiyalar bir çox sahələri əhatə edə bilər, amma biz bugün sırf ginekoloji patologiyalardan danışdığımız üçün qadın reproduktiv sistemi orqanları bura daxildir. Sözsüz ki, bura biz süd vəznini də daxil edə bilirik, çünki həm rast gəlmə tezliyinə görə, həm də ən çox maraqlandıran və müalicəyə, diqqətə ehtiyacı olan bir sahənin patologiyasıdır. Amma qadın cinsiyyət sistemi orqanlarının patologiyaları, onkopatologiyaları dedikdə biz xarici cinsiyyət dodaqları, vulva, aralıq nahiyəsi, uşaqlıq boynu, uşaqlıq yolu, uşaqlıq boynu, cismi yumurtalıqlarını daxil edirik və bunlar hər biri ayrı-ayrılıqda ayrı bir orqan struktur quruluşuna malik olduğu üçün xəstəlikləri, onların gedişatı, klinik əlamətləri də müxtəlifdir. Yəni bu çox geniş bir mövzudur və geniş bir orqan və toxumaların lokalizasiyasına bağlı olan bir patologiyadır. Amma düşünürəm ki, ən çox rast gəlinənin üzərindən keçəriksə, bu sözsüz ki, hər kəsə məlum olduğu kimi uşaqlıq boynunun xərçəng önü və xərçəng prosesləridir.